Ülvi Əmlakın səviyyəli izləyiciləri, hər vaxtınız xeyirli olsun. Sizə Hövsanda köhnə KTV-yə 7 gözələ yaxın ərazidə 9 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşən Leninqrad layihəli bir otaqlı təmirli mənzilimizi təqdim edirəm. Hörmətli izləyicilərimiz, mənzilimiz yəni bütün əşyalarla satılır. Yəni çəkilişdə nə görürsüz, demək olar ki, hamısı qalacaq. Təmiz Leninqrad layihədir, bir otaqdır. Bura bizim qonaq otağımız. Burada bir balkonumuz yerləşir. Bura bizim dəhlizimiz. Elektrik sistemi sıfırdan yığılıb. Bura ümumi sanitar qovşaq. Bura isə mətbəximiz. Mətbəxlə balkon arası açılıb. Mətbəx böyüdülüb. Açıq balkon da burada saxlanılıb. Gördüyünüz əşyalar da hamısı qalacaq. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi Köhnə KTV-yə 7 gözələ yaxın 9 mərtəbəli binanın 9-cu mərtəbəsində Leninqrad layihəli bir otaqlı mənzilimiz əşyalarla birlikdə satılır. Qiymət 75 min manat əşyalı.